Bakıda artıq ikinci dəfə mühərriksiz avtomobillərin yarışı, qısaca olaraq Red Bull Softbox Race yarışları keçirilir. Bu yarışın əsas əhəmiyyəti isə rəqabət və birinciliyə yanaşı kreativlik, həmçinin yumorun olmasıdır. Red Bull Softbox Race ilk dəfə 2000-ci ildə Belçikanın Brüssel şəhərində keçirilib və o vaxtdan Antarktidadan başqa bütün qitələrə yayılıb. Avropa, Şimali Amerika, Asiyanın bir neçə ölkələrində davamlı təşkil edilən sürət turniri Bakıda ilk dəfə 2016-cı ildə baş tutub. 8 ildən sonra yenidən Heydər Əliyev mərkəzində keçirilən yarışa 22 komandadan hər biri özünün layihələndirdiyi və istehsal etdiyi araba ilə qatılıb. Çəkisi 80 kilogramdan çox olmayan arabalar startdan ancaq iştirakçıların gücü ilə hərəkətə gətirilib. Bundan sonra isə inersiya və ekipajın ustalığı ilə yola düşüb. Startdan öncə hər komanda hazırladığı səhnəci ilə çıxış edib. Səhnəciyi və qurğunun yaradıcılığını isə münsiflər heyəti qiymətləndirib. Biz komanda olaraq çox sevinirik ki, belə bir tədbirdə iştirak edirik hal-hazırda. Çox maraqlıdır, çox maraqlı təcrübədir. Xaricdə tez-tez görürdük, bizdə də olması möhtəşəm bir şeydir. Təşkilatçılara təşəkkür edirəm ki, belə bir şansı yaradıblar. Biz də gəlib əylənirik komanda olaraq. Sonda qalib idmançılara mükafatlar və hədiyyələr təqdim olunub. Qeyd edək ki, bu yarışda nəhəng cizgi filmin personajlarından tutmuş, fantastik kosmik gəmilərə qədər maraqlı və rəngarəng nəqliyyat vasitələrini görmək mümkündür. Hər bir avtomobil bir sənət əsəri kimi diqqətlə dizayn edilir və qurulur. Bu yarış növbəti dəfə 3 il sonra yenidən Bakıda təşkil olunacaq.